Şəhərdə qızğın iş gedir. Evlərin dam örtükləri dəyişilir. Bəzi evləri demək olar ki, yenidən qururlar. Biz hələ şəhərin aşağısındayıq. Bax, burada göstərim. Bir ev məsəl üçün bu. Ondan arxada da bir ev var. Evlərin kimlərə məxsus olduğunu bilmirəm. Amma yəqin ki, sahibləri baxıb tanıyacaqlar. Şəhərdən görüntülərdir. Bu evdə, daha doğrusu bu evin qalığı, Azərbaycan milli qəhrəmanı Oqtay Güləliyevin doğulub boya başa çatdığı evdir. Allah rəhmət eləsin.